Ermənistanın siyasi arenasında gərginlik sürətlə artır. Bir tərəfdən keşiş Baqrat Qastanyan etiraz səsini ucaldır, digər tərəfdən başnazir Nikol Paşinyanın əleyhidarları çoxalır. Bunların fonunda Ermənistan Milli Təhlükəsizlik Xidməti Nikol Paşinyana qarşı terror aktı təhlükəsi ilə bağlı açıqlama verib. Başnazir parlamentdə çıxışı zamanı da belə bir riskin istisna olmadığını bildirib. Ermənistan polisinin parlament binasına tikanlı məftillər, xüsusi texnika və yeni polis qüvvələri cəlb etməsi Milli Assambleyanın iclas salında su butulkalarına qədər yoxlanışın keçirilməsi Çıxış boyunca təhlükəsizlik xidməti əməkdaşlarının binanı mühafizə etməsi Vəziyyətin ciddiliyindən xəbər verir Bir aydan çox davam edən bu keşişin etiraz aksiyasının əsas hədəfi Ermənistanın perspektiv inkişafı və necə olacağı yox, hakimiyyət uğrunda mübarizədir, yalnız Nikol Paşinyanı belə də ki, hakimiyyətdən uzaqlaşdırmaqdır. 3 il yarımdan çoxdur da ki, buna çalışırlar, buna nail ola bilmirlər. Zamanında 1999-cu ilin 27 oktyabrında da parlamentə qətliam etmişdilər, yəni ki, lazım olmayan figurları sıradan çıxartmışdılar. Yəni, öldürmüşdülər. Ona görə də mümkündür ki, indiki situasiyada hər hansı bir etiraz aksiyası ilə, dinc etiraz aksiyaları ilə, başqa bir yolla mümkün olmayanda ki, hakimiyyət çevrilişi və yaxud da Nikol Paşinyanı uzaqlaşdırmaq, ona qarşı sui-qəsd planlaşdıra bilərlər. Nikol Paşinyana qarşı təhdidlərin əsas səbəbi kimi, onun Azərbaycanla münasibətləri yaxşılaşdırmaq və sülh prosesinə dəstək istiqamətində atdığı addımlar göstərilir. Çünki bu fakt bəzi erməni siyasi qüvvələrin narazılığı ilə qarşılanır. Elə proseslərin hərarətini artıran ziddiyyət də burada yaranır. Hökumət həm də bu revanşistləri o məsələdə daha çox üzərlərinə gedir və qınır ki, onlar Azərbaycanla müharibə tərəfdarı kimi tanınırlar. Yəni, Ermənistan cəmiyyəti anlaşılan ki, Azərbaycandan yeni müharibə istəmir. Məhz Paşinyanın və komandası da bu məsələdən məharətlə istifadə edir və Ermənistan cəmiyyətinə əslində bu mesajı verirlər ki, əgər Qalstanyanın təmsil etdiyi qüvvələr sabah hakimiyyətə gələrsə, yenidən atəşkəsin, sülh danışıqlarının aradan qalxmasından və müharibənin başlamasından gətirib çıxarar. Ermənistan isə bu gün Azərbaycanla müharibə eləmək imkanında və qüdrətində deyil. Nikol Paşinyanı qoruyan əsas qüvvələr Milli Təhlükəsizlik və Başnazirin Mühafizə Xidmətləridir. Ölkənin müvafiq strukturları bəzi hallarda xarici agentliklərlə də əməkdaşlıq edə bilir. Ekspertlər mövcud prosesdə Qərbin də maraqlarının olduğu qənaətindədirlər. İndiki həssas bir dönəmdir Paşinyan hakimiyyəti üçün, şəxsən Paşinyanın özü üçün. Mən hesab edirəm ki, burada yalnız onun mühafizə xidməti deyil, onun hakimiyyətdə qalmasında maraqlı olan qüvvələr var. O qüvvə təbii ki, Amerika Birləşmiş Ştatları və Qərbi Avropada. Çünki bu günləri Paşinyan iqtidarı kifayət dərəcədə Qərblə yaxınlaşır. İstər siyasi, hərbi, iqtisadi cəhətdən Qərb, başda Amerika Birləşmiş Ştatları olmaqla məhz Rusiyanı əvəzləmək niyyətindədir. Belə bir strateji xətt seçiblər. Ona görə də bu strateji xətti aparan, başlanğıcını qoyan Paşinyanın da mühafizəsi onlar üçün çox vacibdir. Ermənistanda siyasi gərginlik və təhlükəsizlik məsələlərinin yenidən gündəmə gəlməsi səhnəyə bir növ üçüncü oyunçuların dəvət olunması kimi şərh edilir. Hökumətin və beynəlxalq ictimaiyyətin verəcəyi reaksiyalar isə siyasi sabitliyin qorunmasına olan ehtiyacı göz önünə gətirir.